yumurtalar yoxdur, kinder qabları, quran haqqı. Özüm evdən o əvvəlki şeyləri yoxdur. Nədir ona day qız? Andıra qalsın. Oyuncaqları. Onu büküb qoyacam içinə. Bir dəfə elə paketləyib, rəngləyib paketini verəcəm özünə. Bu qədər əziyyət çəkincə də bir manatlıq yumurtalı verdi uşağa. 50 qəpiyə də var o marketdə. Neyse. Osta oyuncağını oynadır. Story yolda. Çox oldu elə bir. Ve de eziyet çekince ay beydi bak hele yumurtanız. Neyse ayıp yok. Ne olur? Ne olur bakalım? Bak bu nerede 65 kapıya? Nerede bu? Bu nerede 65 kapıya? Ay millet 65 kapının üstüne koyarım. 40 kapı gidip bir kilo ekmek kartoşkalar. Bu nerede axı? Sərrədi bəy bura bax. Nə alım ay qız? Mərifətli qanacaqlı nə alım? Süfrənin üstünə qoymağa. Baxmadan ev ayıbdır. Kimsə qəfil girər içəri. Bu gün Fərqanə bizə gəlmək istədi. Qaz gəlmirdi, qoymadım. Dedim ay Fərqanə. Qaz yoxdur gəlməginə. Sözün əsl mənası nə? Nə o qaz var, nə bu qaz var bacım. İki tərəfdən də qazsız qalmışam. Gedən də birdən gedir ana sönmüş. Bunlara alın bunu. Hə, ağlaya ağlaya girdi markete. Çox sağ ol, ay bir sağ ol. Yaşamayaq da xanım biz. Markete girdiysə yaşamayaq. Kası buğdaya markete girdiysə varlıyıq. Ay qardaş, oradan kameramanı zadı gətir çəksin mənim. Mən markete girmişəm. Azərbaycanda birinci dəfədir kimsə markete girir. Çəkin qoyun qırmızı kitaba. Küs sənin başını. Tamam, yaxşı keçkəs yoxdur. Ona görə bu vaxtı gəlirəm. Ona görə bu vaxtı gəlirəm.